Futbol üzrə Azərbaycan 1-ci divizyonunda 15-ci turun oyunlarına start verilib. Baş tutan iki görüşdə qapılara 9 gol vurulub. Günün ən maraqlı qarşılaşması isə Mingəçevirdə baş tutub. Yaşar Məmmədzadə adına Mingəçevir şəhər stadionunda Energetik Gəncənin Kəpəz klubu ilə qarşılaşdı. Maraqlı idman mübarizəsi şəraitində keçən oyunda qalib müəyyənləşmədi. Görüşə ev sahibləri daha fəal başladılar və ikinci dəqiqədə hesab açıldı. Elvin Əlizadə gol vuraraq komandasını hesabda önə keçirdi. Oyunun birinci hissəsi Energetikin minimal üstünlüyü ilə başa çatdı. Fasilədən sonra Nizami yurdunun təmsilçiləri hesabı bərabərləşdirdilər. Ramil Həşimzadə status qolunu bərpa etdi. Sonra isə hər iki klubun futbolçuları qol vurmağa yaxın olsalar da hesab dəyişmədi. Görüş bir-bir hesabı ilə başa çatdı. Gördüyünüz kimi 90 dəqiqə yəni bizim üstünlüyümüz şəraitində keçdi. Mingəçevir Energetik klubu əzmkarlığın sayəsində mən deyərdim ki, bir xar qazandılar. Yəni, epizodlarda göstərdik ki, qol epizodları bizdən çox idi, nəinki energetikdir. Qaldı ki, heç-heçə də bizi qane eləyir. Ancaq, yenə deyirəm, oyuna çıxan zəif də olsa, güclü də olsa, üç xal istəyir. Biz də üç xala çıxmışdıq. Bir də yenə deyirəm, əsas məsələ odur ki, əsas ki, biz uduzmadıq. Qeyd edək ki, Energetik klubu turnir cədvəlində 9 xalla 15-ci, Kəpəz isə 22 xalla 9-cu pillədə qərar tutub. Şahin Qurbanzadə, Bəhruz Musayev, Ramin Ələsgərov, Mingəçevir.